Rusiya-Ukrayna müharibəsinin sonu görünmür. Müharibə başlayandan Amerika Birleşmiş Ştatları rəsmi Kiyevi, İran tərəfi isə Rusiyanı silahlandırmağa davam edir. İrəliyən dəqiqələrdə bu və digər xəbərlər barədə daha ətraflı məlumat olacaqsınız, dəyərli tamaşaçılarımız. Hər vaxtınız xeyir olsun. Xəbərlərin 17 buraxılışını Jalə Ədilovanın təqdimatında izləyirsiniz. Əvvəlcə buraxılışımızın xülasəsinə diqqət edək. Bayrağımızı yandıran şəxs beynəlxalq axtarışa verildi. Baş prokurorluq məlumat yaydı. Erməni təxribatı davam edir. Sərhədyanı kəndlərin silahlandırılması gedir. İran Rusiyadan dəstəyini əsirgəmir. Ukraynada istifadə edilməsi üçün yeni dronlar göndərildi. İndi isə təfərrüatıyla. Prezident İlham Əliyev Salyanın Ələt, Astara, İran İslam Respublikası ilə dövlət sərhədi magistralını Şorsulu, Boranıkənd, Seyidlər, Dayıkənd, Sarban, Bəydili, Qızılağac və Alçalı kəndləri ilə birləşdirən avtomobil yollarının tikintisi ilə bağlı tədbirlər haqqında sərəncam imzalayıb. Bu məqsədlə Avtomobil Yolları Dövlət Agentliyinə ilkin olaraq 5 milyon manat ayrılıb. Dövlət başçısının digər sərəncamı ilə 15 min nəfər əhalinin yaşadığı 11 yaşayış məntəqəsini birləşdirən Xan Məmmətli, Qaçaq Kənd, Qırmızı Kənd, Xol, Qarabucaq, Xəzər avtomobil yolunun tikintisi məqsədi ilə Avtomobil Yolları Dövlət Agentliyinə ilkin olaraq 7 milyon manat vəsait ayrılıb. Bayrağımızı yandıran erməni Interpol xətti ilə beynəlxalq axtarışa verilib. Bu barədə Baş Prokurorluq açıqlama yayıb. Azərbaycan İrəvanda bayrağımızı yandıran ermənini beynəlxalq axtarışa verib. Baş prokurorluqdan verilən məlumata görə, aprelin 14-ü İrəvanda keçirilən ağır atletika üzrə Avropa çempionatının açılış mərasimində milli nifrət və düşmənçiliyin sallanmasına yönələn nümayişkaranə hərəkətlərlə dövlət bayrağımızın yandırılması faktı üzrə başlanan cinayət işinin istintaqı Baş prokurorluğun istintaq idarəsində davam etdirilir. İftidai istintaqla Ermənistan İctimai Televiziyasının dizayn studiyasının rəhbəri işləyən 1982-ci ildə İrəvanda anadan olan və həmin dövlətin vətəndaşı olan Aram Nikolyanın Azərbaycan vətəndaşları və onun maraqlarına qarşı cinayətlər törətmək məqsədi ilə hazırda şəxsiyyətləri istintaqla araşdırılan bir qrup şəxslə birləşərək geniş beynəlxalq auditoriya qarşısında dövlət bayrağımızı qəsdən yandırıb, Azərbaycana qarşı Ermənistan cəmiyyətində milli nifrət və düşmənçiliyin sallanmasına, eləcə də milli ləyaqətin alçaldılmasına yönələn hərəkətlər törətməsinə əsaslı şübhələr müəyyən edilib. Aram Nikolyan aprelin 19-unda Cinayət Məcəlləsinin müvafiq maddələri ilə təqsirləndirilən şəxs qismində cəlb edilərək məhkəmənin qərarı əsasında barəsində həbs qəti imkan tədbiri seçilməklə Interpol xətti ilə beynəlxalq axtarışa verilib. Bununla əlaqədar Baş Prokurorluq cinayət işinin istintaqının birgə əməkdaşlıq çərçivəsində aparılması üçün xarici dövlətlərin hüquq mühafizə orqanlarına hüquqi yardım haqqında rəsmi müraciətlər göndərib. Aram Nikolyan barəsində zəruri istintaq hərəkətlərinin keçirilməsi və dövlət sərhədini keçdiyi halda saxlanılaraq Azərbaycana ekstradisiya olunması xahiş edilib. Azərbaycan həqiqətlərini İsrail və Amerika Birləşmiş Ştatlarının ictimaiyyətinə çatdırmaq üçün xarici jurnalistlər mədəniyyət paytaxtımız Şuşaya səfər ediblər. Diasporla iş üzrə Dövlət Komitəsinin dəstəyi ilə təşkil olunan səfərdə qonaqlara istər işğal dövründəki erməni vəhşilikləri, istərsə də torpaqlarımız azad olunandan sonra aparılan bərpa işləri barədə ətraflı məlumatlar verilib. Amerika Birləşmiş Ştatlarında fəaliyyət göstərən Amerika-Azərbaycan Mədəniyyət Fondunun rəhbəri, həmçinin Birləşmiş Ştatlarda və İsraildə fəaliyyət göstərən jurnalistlər, prodüserlər və rejissorlardan ibarət nümayəndə heyəti Şuşa şəhərinə səfər edib. Qonaqlar şəhərdə aparılan bərpa və quruculuq işləri, o cümlədən mədəni və tarixi abidələrlə tanış olublar. Belə ki, onlar Şuşa qalası, güllələnmiş heykəllər, Bülbülün ev muzeyi kimi Şuşa şəhərinə məxsus tarixi abidələrlə tanış olublar. Qeyd edelim ki, səfərin əsas məqsədi Azərbaycan həqiqətlərinin Amerika Birləşmiş Ştatları və İsrailin ictimaiyyətinə çatdırılmasıdır. American and Israeli journalist to visit Shusha
Amerikalı və İsrailli jurnalistlərdən ibarət nümayəndə heyətinin Şuşaya səfərini ona görə təşkil etmişik ki, buradakı dağıntıları öz gözləri ilə görsünlər. Ermənistan buradakı bütün tikilləri dağıdıb. Üstəlik, çox sayda mina var. Daha əvvəl, yəni ötən ilin dekabrında bu şəhərə səfər etmişdim. Şuşada son 4 ayda həyata keçirilən işləri görəndə çox təəccübləndim. Ermənistanın vandalizmi ağlasığmazdır. Minaların sayı çox olduğuna görə ərazini gəzmək imkanının olmaması ciddi narahatlıq doğurur. Ermənistan iddia edirdi ki, güya bu ərazilərdə ölkə quracaq. Əksinə, bu ərazilərdə dağıntıların şahidi oldum. Azərbaycanın qısa müddətdə bərpa və tikinti işləri ilə bağlı göstərdiyi səylər hava limanlarının tikintisi məndə müsbət təəssürat yaratdı. Bura Azərbaycan profesional vokal sənətinin banisi olan Bülbülün doğulub böyüdüyü məkandır. Armenians, when they were here for all this time, have destroyed everything. Ermənistanın bu ərazilərdə dağıntılar törətməsi utanç vericidir. Tarixi binalar dağıdılıb. Lakin sevindiricidir ki, Azərbaycan hökuməti bu ərazilərdə yenidən qurma işlərini sürətlə aparır. Binalar sürətlə dikilir. Ermənistan tərəfi təxribatlarına son qoymaq əvəzinə daha da yenilərinə şərait yaradır. Belə ki, son insidentin yaşandığı Dıx kəndinin silahlandırılması prosesi gedir. Hakim partiyanı təmsil edən deputatlardan biri kənddə silah ambarının olduğunu, ehtiyac yaranarsa onlardan necə davranılacağını bildirib. Dıx kəndinin sakinlərinə silah verilməməsi ilə bağlı deyilənlər doğru deyil. Bunu aprelin 19-da jurnalistlər açıqlamasında Ermənistanın Hakim Vətəndaş Müqaviləsi Partiyasından olan deputat Armen Xaçıtıryan deyib. Onun sözlərinə görə müdafiənin təşkili ilə bağlı problem yarananda kəndin özünün strateji planı olmalı və döyüş şəraitində əhalinin davranış qaydaları bu planda əks etdirilməlidir. Deputat əminliklə bildirib ki, Dıx kəndi bu baxımdan Ermənistanda ən yaxşı hazırlıqlı kənddir. Təbii ki, kənd də müdafiə əməliyyatlarında müəyyən qədər iştirak edir. Hər bir kənd sakini öz mövqeyini bilir. Kənddə silah ambarı var. Hər bir silahın kimə təhkim edildiyi və onun nə vaxt verilməli olduğu qeyd edilib. Kənd cəmaatına silah paylanmayıb, lakin ehtiyac yarananda hər bir sakin bilir ki, silahı hardadır, hardan alsın, harda dayansın. Ona görə də kəndlilərə silah verilməməsi ilə bağlı deyilənlər yalandır. Erməni deputat həmçinin digər sərhəd kəndlərinin sakinlərinin də bu şəkildə silahlandırılmasının vacibliyinə diqqət çəkib. Laçın Xankəndi yolunda keçirilən ekoloji aksiyanın 130-cu günüdür. Haqlı etirazlarımız öz yerində ərazi əvvəlki günlərdə olduğu kimi indi də humanitar xarakterli keçidlər üçün tam açıq vəziyyətdədir. Səhər saatlarından etibarən yoldan Beynəlxalq Qızıl Xaç Komitəsinə məxsus 24, Rusiya sülh məramlarının isə ümumilikdə 54 nəqliyyat vasitəsi hər iki istiqamətə sərbəst şəkildə hərəkət edib.
Ali Məhkəmənin sədri İnam Kərimov ölkədə məhkəmə sistemində görülən işlərdən danışıb. Onun sözlərinə görə aparılan islahatlar məhkəmələrin iş yükünü balanslaşdırıb, ixtisaslaşmaya şərait yaradıb. Son illərdə məhkəmə fəaliyyətini tənzimləyən qanunvericiliyin təkmilləşdirilməsi, cəza siyasətinin humanistləşdirilməsi, vahid məhkəmə təcrübəsinin formalaşdırılması, məhkəmələrin və hakimlərin təminatının gücləndirilməsi ilə bağlı mühüm işlər görülmüşdür. Belə ki, Azərbaycan Respublikası Ali Məhkəməsi digər orqanlarla birlikdə beynəlxalq təcrübə öyrənilmiş, cəza siyasətinin humanistləşdirilməsi, vahid məhkəmə təcrübəsinin formalaşdırılması və digər məsələlərlə bağlı bir çox normativ hüquqi aktlar qəbul edilmişdir. 2020-ci ildə inzibati iqtisadi məhkəmələr ləğv edilmiş, bu sahədə ixtisaslaşmış məhkəmələr, inzibati məhkəmələr və kommersiya məhkəmələri yaradılmışdır. Bu dəyişiklik məhkəmələr və hakimlər arasında ixtisaslaşmanın həyata keçirilməsinə, məhkəmə sistemində iş yükünün daha balanslaşdırılmış bölgüsünə şərait yaratmışdır. Müharibə başlayandan Ukraynaya öz dəstəyini əsirgəməyən Amerika Birləşmiş Ştatları növbəti addım atıb. Belə ki, Ağ Ev Kiyevə daha bir hərbi yardım paketi ayırıb. Müxtəlif növ ən müasir silah-sursatı əhatə edən paketin ümumi dəyəri 325 milyon dollar təşkil edir. Amerika Birləşmiş Ştatları Ukraynaya 325 milyon dollar məbləğində yeni hərbi yardım paketi ayırıb. Paketə HIMARS reaktiv raket sistemləri, artilleriya mərmiləri və tank əleyhinə sistemlər üçün sursatlar daxildir. Bundan əlavə Birləşmiş Ştatlar Ukraynaya 4 maddi texniki dəstək maşını, 9 milyondan çox atıcı silah, dəqiq idarə olunan aviasiya sursatları, ehtiyat hissələri və digər vasitələr göndərmək niyyətindədir. Ukrayna Milli Təhlükəsizlik və Müdafiə Şurasının katibi Aleksey Danilov Associated Press xəbər agentliyində müsahibəsində sözü gedən yardımın Kiyevin əks hücum əməliyyatı üçün nəzərdə tutulduğunu deyib. Qeyd edək ki, Rusiya-Ukrayna müharibəsi başlayandan bəri rəsmi Vaşinqtonun Kiyevə hərbi yardımının ümumi həcmi 35,4 milyard dollar, 2014-cü ildən bəri isə 38,1 milyard dollar təşkil edib. İran Rusiya-Ukrayna müharibəsində üzdə bir tərəf olduğunu bildirsə də, əslində Rusiyanı silahlandırmağa çoxdan davam edib və bu proses artıq davamlı şəkildə irəlir. Fars Molla rejiminin Ukraynada istifadə etməsi üçün Rusiya yeni partiya dronlar göndərməsi isə bunun əyani sübutudur. Rusiya Silahlı Qüvvələri İrandan yeni şahid dronları alıb. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin Cənub Birləşmiş Komandanlığının sözçüsü Natalya Guminyuk məlumat verib. O bildirib ki, Odessaya hücum edən dron kamikadzələr Rusiya ordusunun yeni aldığı silahlardandır. Dronların yeniliyi onların üzərindəki istehsal tarixləri nəticəsində müəyyən olunub. Qeyd edək ki, Rusiya ordusunun dronlardan istifadə etməkdə məqsədi insanların psixoloji vəziyyətinə təsir göstərməklə yanaşı, həm də hava hücumundan müdafiə sistemləri və vacib infrastrukturu aşkarlamaqdır. Bildirək ki, hazırda Baxmut və Xromov uğrunda ağır döyüşlər gedir. Rusiya, Avdiyevka, Vadiana və Pirvamayski istiqamətlərində irəliləməyə cəhdlər edib. Marinka və Pobeda ərazilərinə də çoxsaylı hücumlar olub. Şaxtyorsk istiqamətində Uqlidara tərəf xüsusi həmlələr gerçəkləşdirilib. Xatırladaq ki, aprelin 19-unda Ukrayna ordusu 21 şahid dronunu zərərsizləşdirib. Ümumilikdə isə 26 drondan istifadə olunub. Bu barədə Ukrayna Silahlı Qüvvələrinin gündəlik xülasəsində məlumat verilib. Bildirilib ki, Ukrayna hərbiçiləri quruda qarşı tərəfin 55-dən çox hücumunu dəf edib. Buraxılışımız davam edir. Bərdədə qayda pozuntusuna görə saxlanılan sürücünün narkotik vasitənin təsiri altında olduğu müəyyən edilib. Axtarış zamanı onun cibindən marixuana daşkarlanıb. Bərdədə sürücü Məmməd Məmmədov idarə etdiyi Toyota markalı avtomobildə təhlükəsizlik kəmərindən istifadə etmədiyinə görə saxlanılıb. Rayon Dövlət Yol Polis Bölməsinin əməkdaşları tərəfindən dindirilmə zamanı onun narkotik maddə qəbul etdiyi məlum olub. Avtomobili idarə edərkən dövlət yol polisləri saxlatdılar.
Məndən narkotik vasitə istifadə edin soruşdular. Mən də istifadə edim dedim və onunla şübhəli bilinəri Bərdə rayon polis şöbəsinə gətirdi. Sürücü Bərdə rayon polis şöbəsinə aparılıb. Orada onun üzərinə baxış zamanı cibindən narkotik vasitə hesab edilən marixuana aşkar edilərək götürülüb. Narkotikin təsiri altında sükan arxasına keçən sürücü barəsində protokol tərtib olunub. Bərdə rayon məhkəməsinin qərarı ilə Məmməd Məmmədov 1 il müddətinə sürücülük hüququndan məhrum edilməklə 400 manat cərimə edilib. Şamaxıda arı ailələri kütləvi şəkildə tələf olub. Təsərrüfat sahibləri iddia edir ki, buna səbəb taxıl sahələrinin dərmanlanmasıdır. Onlar belə davam edəcəyi təqdirdə bu il bazarlarda şamaxı balının olmayacağını bildirirlər. Şamaxda 13-dən çox arıçı sahibkar demək olar ki, olduqca çətin vəziyyətdədir. Buna səbəb onların arılarının kütləvi şəkildə qırılmasıdır. Hər arıxanada bu mənzərəni görmək mümkündür. Arılar kütləvi şəkildə qırılır. Buna səbəb isə iddialara görə taxıl sahəsində aparılan dərmanlamadır. Təsərrüfat sahibləri iddia edirlər ki, dərmanlamadan sonra sahələrdə çiçək nektarı toplayan bütün işçi arılar tələf olub. Rayonun müxtəlif ərazilərində arıçılıqla məşğul olan 13 sahibkar eyni iddianı səsləndirib. Onların sözlərinə görə belə davam edəcəyi halda şamaxı balını bu il əldə etmək qeyri-mümkün olacaq. Mən də müraciət eləmişəm. Bizim arıçı axsaqqalımız vardı, Hafiz müəllimə də müraciət elədim ki, bəlkə sənin başın çıxar bundan, nə məsələdir? Gəldilər, baxdılar, gördülər, doğrudan da bu zəhərlənmədəndir. Bu da sahələrə vırılan və super deyilən bir dərmandır. Düzdür, mən də taxıl əkirəm, amma mən bu vaxta qədər o dərmanda bu cürünə görməmişdim. Neçə illərdir biz arı saxlayırıq, arıçı yox. Bizim başımıza bu hadisə gəlməmişdi. Nə qədər ziyan deyə, bütün hamısı qırılıb arıları? Demək olar ki, bütün hamısı qırılıb. Bir arın qabağından ölüb tökülən arılardır. Bunlar hamısı məhv olur? Bunlar ölüb, görürsünüz ki, ölüb də diridir. Yəni, bunların hər arıda gündə bu qədər ölür. Çünki arı gedib təbiətdən gətirdiyi gül tozların zəhərlidir. Onu qarışdırır bala, balaya yedirdi, cavan arı da ölür. Özləri də gedib o zəhərli maddən gətirir, özləri də zəhərlənib ölür. Arının, bir arının içində, lap belə başa düşləsi tərzə deyim ki, əgər 2000 arı varsa, o 2000 arıdan indi qalıb 200 dənəsi. Məlumata görə rayon ərazisindəki taxıl sahələrində alaq otlara qarşı aparılan profilaktik işlər zamanı Türkiyə istehsalı olan V-Super adlı kimyəvi tərkibli herbisidlərdən istifadə olunur. Bu cür herbisidlərin əsasən alaq bitkilərinə qarşı olduğu nəzərdə tutulsa da, arıçılığa da mənfi təsir etdiyi deyilir. Arıların kütləvi şəkildə qırıldığı nöqtədən təxminən 700 metr uzaqlıqda yerləşən taxıl sahəsindəyik. Əlində gördüyünüz V-Super məhlulu ilə dərmanlama işə aparılır. Həmin dərmanlama isə alaq otlarına qarşı olduğu bildirilir. Məhz elə həmin arıçılar iddia edirdi ki, bu dərman onların arısını qırır. Bunu aqralizmlə, dövlətin hesabından köməkli eləyir. Gedib oradan güzəşli götürüb gəlir, alıb götürür. Bu V-Super maddəsinin təhlükəli olduğunu deyirlər, xəbəriniz var? Eşitmişik, yəni ki, bilmirəm də, yəni arıçılar məsələn gözlənilə ərazilə qılır. Yəni yaxınlığa da varsa gedirlər. Biraz köçüb gedirlər, aralanırlar. Ümumiyyətlə ziyanlıdır bu dərman. Niyə başqa dərman almırsınız? Yəni bir ziyan görməmişəm, insana qarşı bir ziyan görməmişəm. Yəni bir neçə ildir biz bunu vururuq, insana qarşı mən bir ziyan görməmişəm. Yəni bir arıçıları görsək ki, görəndə eləyəndə biraz özlərini zırlayırlar. Amma arıların kütləvi şəkildə öldürür, deyirlər. Yenə də olar bilir də, mən bilmirəm. Mütəxəssislər isə bildirir ki, herbisidlər tətbiq edilməzdən əvvəl bu barədə ətrafda olan arıçılar xəbərdar edilməli və arıların sahələrdə uçmadığı vaxt aralığı seçilməlidir. Çünki bu canlılar bilavasitə tələf edilməsi nəzərdə tutulan bitkilərdən nektar toplayır. Əgər herbisid kullanılan ilaçlarda arının polen taşıdığı dönemde ve gündüz arının 3 saatinde bir ilaçlama yapıldıysa sonuçta bunların tamamı biliyorsunuz zararlı zehirler. Dolayısıyla eğer arı bu polenle beraber yuvaya döndüyse yuvada bulunan yani kovan içerisinde kolonide bulunan genç işçi arı diye tabir ettiğimiz bünyesi daha zayıf, tarlacı arılar kadar dirençli olmayan genç işçi arılar da ölüme sebebiyet verebilir.
Dolayısıyla çiftçilerimiz orada arı sağlığına da riayet ederlerse, arının uçuş saatleri olmayan akşam üzeri serin saatlerde bu ilaçlamaları yaparlarsa veya çevrelerinde bulunan arıcıları uyarırlarsa bundan iki tarafta kazançlı çıkacaktır. Qeyd edək ki, Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinin əməkdaşları da sözü gedən məsələdən xəbərdardırlar. Biz bu sözü gedən məsələdən xəbərdarıq və mənim açıq bildirim ki, Qida Təhlükəsizliyi Agentliyinin regional bölməsinin əməkdaşları tərəfindən hadisə yerinə baxış keçirilib, nümunələr götürülüb. Bu nümunələrin analizlərinin aparılması üçün Mərkəzi Baytarlıq Laboratoriyasının təqdim olunub. Araşdırmaların nəticəsinə uyğun olaraq agentlik tərəfindən müvafiq tədbirlər görüləcək və bununla bağlı vətəndaşa da məlumat veriləcək. Belə qənaətə gəlmək olar ki, yaşanmış hadisənin bir daha təkrarlanmaması üçün arıçılarla fermerlər arasında əlaqənin olması vacibdir. Çünki elə hallar da olur ki, bir arıçının axtardığı çiçəklər fermerlərin əkdiyi taxılın sağlam yetişməsinə əngəl yaradır. Bu zaman herbisidlərdən istifadə olunur ki, nəticədə çiçəklərin ətrafında dolaşan arılar da zəhərlənir. Odur ki, mütəxəssislərin tövsiyələrinin nəzərə alınması, əkin sahələrindən uzaq ərazilərdə arıçılığa üstünlük verilməsi bu cür xoşagəlməz hadisələrin də qarşısını almış olar. Belə dəyərli tamaşaçılarımız, saatın əsas xəbərlərini təqdim etdik. Diqqətiniz üçün minnətdarıq. Daim yenilənən xəbərlərimizi isə Abaku TV saytından və sosial şəbəkələrdəki hesablarımızdan izləyə bilərsiniz. Eyni zamanda qarşılaşdığınız maraqlı hadisələr və yaxud sizi narahat edən məsələlər varsa, qaynar xəttimiz günün 24 saati xidmətinizdədir. Günün əsas xəbər buraxılışı isə saat 20-də firdə olacaq. İzləməyi unutmayın. Sağ olun, sağlıqla qalın.